Bugün Binə qəsəbəsində yerləşən 88, 117, 121 və 149 nömrəli tam orta məktəblərdə təhsil alan 16 şagirddə müxtəlif vaxtlarda qida mənşəli, narahatlıq və ürək bulanma əlamətlərinin müşahidə edilməsi haqqında məlumat daxil olub. Məlumata əsasən qeyd olunan təhsil müəssisələrinin müxtəlif siniflərində təhsil alan şagirdlərlə bağlı onların valideynləri, məktəblərin rəhbərliyi və məktəblinin dostu layihəsinin əməkdaşları tərəfindən dərhal təcili tibbi yardıma müraciət olunub. İlkin tibbi yardım göstərildikdən sonra şagirdlər müvafiq səhiyyə müəssisəsinə yerləşdiriliblər. Onlar müvafiq müayinə və müalicə proseduruna cəlb olunub. Məktəblərin rəhbərliyi tərəfindən aidiyyatı dövlət qurumlarına və məktəbdə halı pisləşən şagirdlərin valideynlərinə də məlumat verilib. Şagirdlər dərsə gələrkən və məktəbdən evə gedərkən Binə qəsəbəsi ərazisində fəaliyyət göstərən İAŞ xidməti məkanlarından birindən dönər alıb yediklərini bildiriblər. Aidiyyatı dövlət qurumları tərəfindən müvafiq araşdırmalara başlanılıb. Qeyd edək ki, Elm və Təhsil Nazirinin müşaviri, Bakı Şəhəri üzrə Təhsil İdarəsinin və müvafiq təhsil müəssisələrinin rəhbərliyi müayinə və müalicəyə cəlb olunmuş şagirdlərin vəziyyəti ilə tanış olmaq üçün onlara baş çəkiblər.